Bu kadar biz özümüzü aşağılayırıq. Bunun için bir barışdırardım, çıxıb gedərdi orada da. Xəsarət getirib eləyib da. Ne bu məsələn, gündə bir dənə hərəbimizi bir ağdan götürüb indi sabah polis, nə bilim, deputat səlahiyyətlə məhrum eləsinlər. Nə bilmem, parlament. Onu deyilə cəmat düz deyil, deyilə buraxılıb təzə seç keçirsiniz da. Dəyər müəllim, sizin bu çıxışınız sözün düzü çox da başa düşülən deyil. Mən sizə deyəcəm niyə. Mən sizi dəvət eləyəcəm və mən sizə bir səsi qulaq astıracağım. 10 dəqiqəlik səsi, siz orada eşidərsiniz. Kim kimi təhqir eləyir? Bu nə deməkdir ki, Milli Məclisin yiyəsi yoxdur, deputatın yiyəsi yoxdur. Deputatın yiyəsi, Milli Məclisin yiyəsi xalqdır. Ancaq bizim deputat görün necə hərəkət eləyib. Şəxsən mən sizi dəvət eləyəcəm kabinetimə, mən sizə həmin o səsi qulaq asmağa məcbur eləyəcəm. Mən özüm çıxacağım, amma siz qulaq asarsınız ona. Ondan sonra görüm siz bu haqda belə danışa bilərsiniz.